Süleyman müəllim, öncə sizi təbrik edirəm işə azadlıqda. Sizin barənizdə həbs qərarının verilməsini gözləyirdiniz mi? Çox sağ olun. Mən də ümidvaram ki, siz də açansa və yaxın zamanlarda azadlığa çıxacaqsınız. Yəni, bütün cəmiyyət azad olacaq. Bu çox vacibdir. Və əslində, mən daha çox uzun müddətdir səfərə hazırlaşırdım. Bilirdim ki, bu çox çəkməyəcək, ancaq ki, zona getmək mən hazır idim. Yəni, psixoloji hər şeyə hazır idim, hər şeyə hazır idim. Hətta ölməyə də hazır idim. Əslində, mən açıq deyim ki, mən hər şeyə hazır idim və bu da ondan bağlı idi. Mən isə bilirəm ki, mən öz missiyamı yetirmişdim. Yəni, o mənada yetirmişdim ki, mən axıra qədər durdum, sınmadım, sındıra bilmədilər və bu formada bizim bağlanmamız, cinayət üçün qaldırması, həbs olunması artıq mən üçün qələbə idi. Mən üçün qələbə idi. Ona görə də mən çox rahat idim, sakin. Həbs qəti imkan tədbirinin dəyişdirilməsi sürpriz oldu yoxsa? Sürpriz tam yox. Çünki mən keçən həftə ombudsman aparatının nümayəndələri gəlmişlər, məndən görüşdülər. Ona görə də orada da maraqlanırdılar. Sonra dedilər ki, biz hər şey eləyəcəyik, çalışacağıq ki, yaxın zamanlarda yəni qəti imkan tədbiri dəyişsin. Ona görə də mən bunu belə qəbul elədim ki, hansısa bir hərəkət var bundan bağlı. Ki, onlar gəlib bunu deyirlər bana. Bəli, sizinlə bağlı yəqin xəbəriniz var. Ziyalılar, tanınmış jurnalistlər və mətbuat şurası prezidentə müraciət etdilər. Müraciətlə tanışsınızmı? Yox, mən heç bir şey görməmişəm. Çünki məni hər şeydən xaric eləmişlər. Nə ailəmlə əlaqə saxlayırdım, nə informasiya ala bilirdim. Bir də Azərbaycan kanalları idi, baxırdım. O da böyük bir işkəncə idi mənim üçün. Mən çox da baxmırdım bəzi. Və bu xəbərlərdə, deməli, Guardian və Washington Postla bağlı gedən orada, demək var ki, sərilən fikirlər, sətir arası başa düşürdüm ki, nəsə ciddi baş şey baş verir, belə deyək. Ona görə də qalan nə baş verirdi, mən bilmirdim. Ancaq bilirdim ki, nəsə ciddi şeydə baş verir. Sizin özünüzün prezidentə müraciət etdiyi bildirilir. Aha. Bu dəqiqdir, bu barədə mənim atıq. Yox, bəli, mən deməli, müraciət eləmişəm. Müraciətdə, kifayət qədər qısa müraciət idi. Yəni, müraciətdə mən deməli, özüm haqqında qısa demirdim ki, 30 ildən çoxdur jurnalistikadayım. Turan informasiya agentliyini yaratmışam. Birinci müstəqil informasiya agentliyini Azərbaycanda 90-da. Sonra Mətbuat Şurasının yaradılmasının təşəbbüskarı olmuşam və onun yaradılmasında fəal iştirak eləmişəm. Sonra ictimai-siyasi həyatın işıqlandırılmasına, ümumiyyətlə, fəaliyyətimizdə peşə əxlaq kodeks prinsipləri üstün tutmuşuq Turan olaraq həmişə və işıqlandırmışıq. O cümlədə də dövlət başçısının deməli, daxildə də, xaricdə də atılan addımlarını. Bax, beləncə. Bu birinci hissə. Bundan bitir. İkinci hissə isə ondan ibarət edir ki, mən fuan-fuan maddələrindən həbs olmuşam. Cinayət işi qaldırılıb və mən heç vaxt istintaqdan yayınmamışam. Bütün lazımı sənədləri təqdim eləmişəm. Həmişə təmasda olmuşuq və hesab edirəm ki, mənim həbsim mənim həbsim demək istəyirəm, yəni həbsim əsassızdır və mən ondan xahiş elədim ki, bununla bağlı mənim həbs imkan tədbirimin dəyişməsində yardımcı olsun. Yəni, bələncə bir məktub olub qısa. Sizin hüquqlarınızı müdafiə edən şəxslərin fəaliyyətini necə dəyərləndirirsiniz? Mənim hüquqlarımın vəkilləri deyirsinizmi? Vəkillər kifayət qədər normal işlədilər, yəni işləyirlər. Ümumiyyətlə, Turanı müdafiə edən kifayət qədər vəkil ortaya çıxdı. Bu çox vacibdir. Bu bizə çox böyük yardımcı oldu. Çünki əslində istintaq vaxtı işçilərə təzyiqlər vardı. Kim ki vəkilsiz getmişdi, çox ciddi təzyiq vardı. Onu başa düşəndən sonra, yəni uşaqlar artıq vəkillərlə gedirdi. Onu eləyə bilmirdilər də, yəni bu formada. Amma istintaq həmişə çalışırdı, çaşdırmaq, nəsə qərəzi yanaşmaq, yəni bu təsbirlər olsun ki, istintaq vaxtı mənə indi məlumat çatıb ki, bu baş verib, mənə uşaqlar gəlmişdi, danışırlar mənə. Ona görə vəkillərin müdafiəsi, iştirakı kifayət qədər vacib idi bizim üçün. Belə. O ki, qaldı başqa dəstək,
mən hesab edirəm ki, Azərbaycan cəmiyyətinin və Azərbaycan cəmiyyətinin sağlam qüvvələrin burada siyasi partiya vardı, ictimai təşkilatlardı, fərdlərdi, mediyadı və s. Yəni, sağlam qüvvələrin, sağlam insanların mənim müdafiəmə qalxmağı beynəlxalq qurumların, beynəlxalq qurumların, dövlətlərin israrı çıxışları, tələbləri, yəni bu məsələdə öz rolunu oynaya bilir. Son vaxtlar qərb mətbuatında Azərbaycan hakimiyyətinə bağlı bir-birindən kəskin materiallar dərc olunur. Maraqlıdır, bu yazılar Azərbaycan imicinizə təsir göstərir. Yox, Azərbaycanın imici çoxdan da kövranıb. Sadəcə burada daha çox imicdən söhbət getmir, imic söhbəti deyil. Yəni, mən şəxsən belə hesab edirəm ki, Azərbaycan hakimiyyəti keçən illəri növbəti dəfə bədlər vermişlər ki, isvat aparacaqlar, nəsə eləyəcəklər. 12 yol xəritəsi hazırlanmışdı. Onu McKinsey şirkəti ilə, Amerikan şirkəti ilə bir yerdə hazırlamışdılar. Sonradan o, demək var ki, onların hazırladığı isvata paketi hakimiyyət tərəfindən xeyli düzəlişlər olmuşdu. Yəni, demək var ki, o düzəlişlər həmən o isvatların kifayət qədər çox zəif vəziyyətə gətirib çıxarmışdı bu proqramları və ümumiyyətlə, o proqramı vəsiyyətdə də keçirilmir indiyə qədər. Ona görə də mən hiss edirdim ki, son zamanlar, yəni hələ pisən qabaq da hiss edirdim ki, artıq qərbdə Azərbaycan hakimiyyəti ilə bağlı ciddi narazılıq formalaşır və artım səviyyəsində idi. Bu əsas məsələ budur. İmic məsələsi deyil. Yəni, Azərbaycan hakimiyyətinin isvatlar aparılmaması artıq Avropa Birliyi və demokratik ölkələr üçün ciddi problemə çevrilir. Regional problemə çevrilir, təhlükəsizlik probleminə çevrilir. Ona görə də bu artıq başqa bir məsələdir, ciddi məsələdir. Ötür informasiya agentliyinin sentyabr 1-dən fayada dayanıb. Bundan sonra necə olacaq? İş ondadır ki, bizim hesablar bağlanıb, demək var ki, heç bir vəsaitimiz yox. Və bundan başqa da, deməli, əgər biz dayandırmasaydıq, bizim sentyabr ayına da yeni öhdəliklərimiz olacaqdır. Yəni ki, biz maaş vergilərini verməliyik, sosial fonda ödəmələr olmalıdır, gəlir vergisi verməliyik, başqa ödəmələr və s. Biz onları elə bilməyəcəkdir, bu da gəncə bizə problem yaradacaqdır ciddi. Ona görə də biz bu formada mən qərar verdim ki, sentyabrın 1-dən fəaliyyəti dayandırmaq. Bundan sonra indi baxacaq necə olacaq. Bizdə indi vəsait yoxdur ümumiyyətlə işləməyə. Yoxdur. İndi uşaqlar özləri belə deyək də təşəbbüs səviyyəsində çalışırlar, pulsuz eləyirlər, yazırlar, pozurlar. Amma çox da belə davam edə bilməz. Ona görə də hansısa bir çıxış yolu axtarmaq lazım olacaq. Bilmirəm necə ola bilər. Amma məsələn deyək ki, bizə qarşı hələ cinayət işi qaldırılmamışdı. Bizə qarşı ittiham irəli sürüləndə ki, biz 24 min manat vergidən yaymışıq və 37 min ümumi sanksiya bizə tədbiq olunmuşdu. Ondan sonra mənə Vaşinqtondan əlaqə saxladılar və dedilər, Konqresdə bu əmən vəsaitin yığılması üçün kampaniya başlamaq istəyirlər. Mən dedim ki, bunu eləməsinlər, çünki o deməkdir ki, biz borcu tanımış oluruq. Bizdə isə belə bir borcu yoxdur. Ona görə də mən dedim ki, bu prosesi başlamasınlar Konqresdə. Ola bilir ki, mən məsələn də ki, orada olanda mənə xəbər gəldi vəkilin vasitəsi ilə Aslan İsmayılov bizə müraciət eləmişdi ki, daxildə adamlar var ki, bu pulları yemağa hazırdır var. Nəinki 24 ya 37, 150 minlə söhbət gedir və s. Mən dedim ki, bunu da eləməsinlər, çünki biz gendirəm ki, biz borcu tanımırıq, ona görə yox. Ola bilirsin ki, sabah daxildə də ya xaricdə bilmirəm, təşəbbüslər ola bilər ki, Turana dəstək vermək üçün vəsaitlərin yox olmasın. Mən bilməm, hansı proses gedə bilər. Biz baxarıq vəziyyətə, hələ ki, tez nəsi demək. Bugün İmam müəllim, Nardaran hadisəsinə görə həbs 14 nəfər azadlığa çıxılıb. Üstəlik, Aleksandr Lapşin azadlığa buraxılıbdır. Sizcə bu hadisələr zərurət yoxsa təsadüfdür? Yox, təsadüf deyil, zərurətdir. Mən gözləyirəm ki, şəxsən gözləyirəm ki, oktyabr ayında da olmalıdır. Amnisiya var, əhv amnisiyası olmalıdır. Qanunvericiliyə də indi dəyişikliklər olunur ki, yüngülləşdirilir qanunvericilik bu cəzalarla bağlı. Çünki bu da öhdəliklərdir və buna doğru gedir proses. Mən gözləyirəm ki, oktyabr ayında olmalıdır dəyişikliklər. Yəni, bununla bağlı, yəni müsbət addımlar atıla bilir. Çəkirəm, İmam Əli, çox sağ olun. Buyurun, sağ olun.